Dünyə bazarında neft qiymətləri bugün kəskin enişə məruz qalıb. Brent markalı neft Londonun ICE birjasında 5,24% ucuzlaşaraq 26,61 dollara satılır. ABŞ-ın VTI nefti isə qiymət müşahidələrinin aparılmağa başladığı dövrdən bəri ən kəskin ucuzlaşmaya məruz qalıb. Belə ki, New York'un NYMEX birjasında Bakı vaxtı ilə 20.36'da bu marka neftin may və iyun futuresləri üzrə qiymət 54,42% azalaraq 7,78 dollara satılıb. ABŞ neftinin qiymətindəki bu azalma ölkədə nefti saxlamaq üçün olan mövcud anbarların dolmaq üzrə olması ilə izah edilir. ABŞ'da şist neft hasilatı ilə yüzlərlə şirkət məşğul olur. Bu sektorda 10 milyonlarla insan çalışır. Hazırki qiymət neftin maya dəyərindən 5 dəfə aşağıdır. Bu isə quyuların sürətlə bağlanması və milyonlarla insanın işsiz qalması deməkdir. Seçkilər ərəfəsində bu vəziyyət Donald Trump'a qətiyyən sərf etmir. Bu baxımdan bugün yaxud sabahdan onun neft bazarında vəziyyətlə bağlı yeni təkliflər səsləndirəcəyi gözləniləndir. Qeyd edək ki, bugün Azərbaycanın dünya bazarına çıxardığı Azerlight markalı neft də kəskin şəkildə ucuzlaşaraq 14,85 dollara satılıb.